Salam dəyərli izləyicilər, Hansı Grochun deməli bide qarışdırıcısı OneJet S EcoSmart modeli qarşınızdadır. Bu deməli qarışdırıcının bir çox texniki üstünlükləri var digər qarışdırıcılardan. Birincisi, ən vacib məqam ondan ibarətdir ki, bu qarışdırıcıda digər qarışdırıcılardan fərqli olaraq əgər istifadə olundusa və bu açıqdırsa, siz bunu yeridən açıq vəziyyətdə yerinə qoya bilmirsiniz. Mütləqdir ki, bağlanmalıdır, sonra yerinə keçid olunur. Bu da bir müddətdən sonra şlankın və pistoletin özünün sıradan çıxmağına səbəb olmur, qarşısını alır. Bu bunun ən vacib birinci texniki xüsusiyyətidir. İkinci əsas texniki xüsusiyyəti isə yığcam və kompakt olmağıdır. İstənilən guşəyə hamam otağında rahatlıqla montaj edə bilərsiniz. Əlavə, misal üçün iBox-un özü burada, çıxışı burada, əlavə deşik, əlavə, misal üçün kran bağlamaya ehtiyac yoxdur. Full şəkildə, kompakt şəkildə çox yer almadan bunu quraşdırmaq olur. Həm görünüş, həm texniki cəhətdən çox super bir maldır. Tövsiyə edirik.